Dostlar, biz bugün sizinlə 5.2 sadə və fraksiya distillə fərqlərini öyrəndiklərinizi tətbiq edin və yoxlayın üzərində öyrənəcəyik. Başlayaq. Kolba. Deyir, kolba soyuducu termometr bu. Kolba hər ikisinə aiddir və ikisinə işarə olunub. Soyuducu Y-ilə işarə olunub, yenə hər ikisinə aiddir. Termometr də yenə hər ikisinə aiddir. T ilə işarə olunub. Qurğunun hansı hissəsində buxarlandırma? Burada buxarlandırma olur və bu sadə distil olduğunda burada şüşə qırıntıları olmur. Amma fraksiyada burada şüşə qırıntıları var deyə. Bu iki mayedir, amma burada bərk və maye olur. Burada isə gəlir kondensasiya olur. Burada hər ikisində var. Sonraki də C. B maddəsi necə adlanır? Fikrini əsaslandırır. B maddəsi saf adlanır. Məsələn, bu fraksiya distillədir. Ona görə, məsələn, sadə nümunə duz plus su. Bu, bunun sadə nümunəsidir. Orada, yəni natrium, xlor plus H2O. Burada natrium xloru buxarlandıranda bu kondensasiya qutusundan keçir və elə bir bu alınır. Saf su. Bəzən də dənizlərdə bunu yığıb bu qurğunu qrup edirlər və o içməli su halına gəlir. Bunu da izah etdik. Keçək. A mayyəsinin sıxlığı B mayyəsinin sıxlığı ilə müqayisə edin. A mayyəsinin sıxlığı böyükdür B mayyəsinin sıxlığından. Mayyəsini. Çünki A maddəsi 2 ən azı 2 dənə maddədən təşkil olunub. Amma B maddəsi saf olduğundan bir maddədən təşkil olunub. Onda A-nın sıxlığı böyükdür B-nin sıxlığından. Keçək, öyrəndiklərinizi yoxlayın. Deyək ki, metanolun su ilə qarşılığı çay sodası su ilə qarşılığı. Burada verir. Metanol suda həll olur, mayedir. Suda həll olan mayeni distillə ilə, özə fraksiya distillə ilə. Sadə distillədə olmaz. Çünki bu sadə distillədir və burada bərk mayeni, yəni ayırmaq olar. Bərk və mayeni ayırmaq olar, ancaq şeyi ayırmaq olmaz. Şey deyirəm. Yəni burada metanolu ayırmaq olmaz. Çay sodası su ilə qarşılığı homogendir, bərk haldadır. Ona görə bunu buxarlandırma ilə ayırmaq daha səmərəlidir. Bu fraksiya distillə, bu da buxarlandırma. Ən axırıncı suala gəldik. Sadə distillə qurğusu fraksiya distillə qurğusundan necə fərqlənir? Sadə distillə qurğusu fraksiya distillə qurğusundan əsas iki fərq odur ki, birinci əsas fərq odur ki, burada şüşə qırıntılı olur. İkinci də əsas fərqi odur ki, sadədə bərk stəkanizin maye fraksiyalda F nöqtə yazıram. Yəqin ki, bildiniz. Maye plus maye ancaq kəskin fərqlənən, yəni qaynama temperaturları kəskin fərqlənən olmalıdır. Beləliklə 5.2-cinin də öyrəndiklərinizi yoxlayın və öyrəndiklərinizi tətbiq edini həll etdik. İnşallah anlamışsınızdır. Yəni əgər başa düşmədiyiniz yer varsa, şərhlərdə qeyd etməyi və ya təkrar baxmağı unutmayın. Sağ olun, salamat qalın.